Bu mahnım şəhid olmuş şəhidlərimizə və qazilərimizə onlara hörmət qoymayan şərəfsizlərə gəlir. Şəhidim çoxdur, qazim çoxdur, sayan da yoxdur, niyə belə oldu? Dedilər ki, səbəbi zəmanədəndir, əsla elə deyil, şərəfsizlər çoxdur. Əsgərim vuruşub, birisi klubda, birisi şəhid olur, digəri səbarda. Petru şərəfsizi, bir də boynu yoğunu, onlar torpaq altında, bunlarsa əyləncədə. Hamısının qanları sizlərə haram olsun, hamısının qanları sizlərə haram olsun. Allah sizə rəhmət eləsin şəhidlərin, məkanınız cənnət olsun. Dəxli yoxdur mahnımın, dediyim cümlələrin, kimlərə aiddirsə özləri yaxşı bilir. Şəhidə və qaziyə hörmət qoymayanların hamısının anasını, bacısını bir-bir did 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 did. Hamısının anasını, bacısını bir-bir did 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 did. Allah hər birinizə rəhmət eləsin, məkanınız cənnət olsun, nur üzlü şəhidlərim mənim. Allah qazilərimizə də can sağlığı, ailələrinə səbir versin. Amin. Pop, pop, pop.